Uşu və Muay Thai Federasiyaları Respublika Məşqçilər Seminarı təşkil etdi. Seminarda Bakı və rayonlardan olan 32 məşqçi iştirak etdi. Tədbirin məqsədi məşqçilərin təcrübələrinin artırılması, onları qaydalardakı yeniliklərlə və ilkin tibbi yardım üsulları ilə tanış etməkdir. Seminara Uşu üzrə 6-cı Duan, Muay Thai 14-cü Xan sahibi Azər Həsənsoy, Uşu yığma komandasının böyük məşqçisi Baharəddin Səlimov, gənclərin baş məşqçisi Elçin Eminov, Muay Thai yığma komandasının böyük məşqçisi Şəhriyar İsayev rəhbərliyi etdilər. Onlar həm burada məşq özləri keçirlər, həm də ki, onlara bir texnika biz göstəririk. Eyni zamanda gördüyünüz kimi biz həkim dəvət etmişdik. İlkin tibbi yardım etməsi barədə xəsarətlər alanda o müəyyən məlumatları verdi. Çünki bunlar hər məşqdə, hər klubda lazımlı bir şərtlərdir. Ona görə ki, bizim idman növləri, döyüş idman növləridir. Burada hər cür nəticə ola bilər. Ancaq indiyə qədər şükür Allah'a keçin olmayıb. İnşallah bundan sonra da olmayacaq. Ancaq hər ehtimala qarşı ilkin tibbi yardımı həkimlər bilməlidir. Bundan başqa da biz bu ildən etibarən tədbiq edirik. Bütün məşqçilər sağlamlıqları barədə arayış verməlidirlər. Həmçinin də narkoloji dispanserdən arayış gətirməlidirlər təbii ki. Ona görə ki, müəyyən proseslər ölkədə baş verir, bir xoşagəlməz hallar baş verdi məşqçilərlə bağlı. Biz də təbii ki, öz məşqçilərimizə inanırıq, amma yenə də onları rəsmi olaraq bu araşların verilməsi, həm də sınaq imtihanlarının verilməsini vacib sayırıq. Seminar iştirakçıları məşqçiliyi adına layiq görülmələri üçün sonda praktiki imtihan verdilər.